Salam əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. Mən Orxan Məmmədov. Sizinlə birlikdə bu gün bir sualımıza bir cavab verəcəyik. Bachinger Sachner yazır ki, Excel-də 2B, 8 və 10400-cü sətir seçildi. Buna əsasən seçilmiş xanaların miqdarını təyin edin. Kimlər nə yazdı buna? Üçün nə yazmısınız cavab? Avadət baxın. Ba Excel açıram mən. B yazsın mənim. Baxın. Əslində çətin sual deyil, amma qəbulda e, düşmüş bir sualdır. Baxın. Biz bu məsəl üçün yazıb ki, bir dəqiqə çevirək ekranı. Aha. Exceldə 25810400-cü sətir seçildi. Mən məsəl üçün deyirəm ki, Excel-də 258 10400-cü olmasın, olsun 10-cu. Fərqi yoxdur. Nə fərqi var? Onsuz da eyni şeydir. Gör nə qədə sətir seçib, 1 sətir, 2 sətir, 3 sətir, 4 sətir. Və deyir ki, buna əsasən seçilmiş xanaların miqdarını təyin edin. İndi fikir verin. Biz Excel açım. 1 sətir seçiriksə, buna baxın, 1 xana, 2 xana, 3, 4, 5, 6, 7. Gör nə qədə gedir. Bax burada məntiqi tutmaq lazımdır ki, biz sətir seçəndə sütun qədər seçilir. Exceldəki sütun sayı nə qədə idi? Ayso, 214 qədər sütun var idi. Deməli mən bir sətir seçəndə neçə dənə xana seçilir? Bizim Excel-dəki sütunların sayı qədər xana seçilir. Bax bu yerdə saxlayım. Bir sətir seçəndə Excel-dəki sütunların sayı qədər xana seçilir. İndi məndə neçədən sətir seçmişəm? 1 2 3 4. Excel-də də, də 214 qədər, yəni 16384 dənə sütun varsa, deməli bir dənə sətir seçəndə 16384 dənə xana seçilir. Çünki sütun üzrə seçilir. Fikir verin, bax belə. Am bizə 4 dənə sətir seçmişik. Ona görə nə edəcəyik? 4-ü vuracağıq 214-ə. 4 də 2 üstü 2 deməkdir. 2 üstü 2-ni 214-də vuranda eləyir 2 üstü 16. Cavab olur A variantı. Bunun tərsini deyə bilərdimi? Deyə bilərdi. Deyərdi ki, bir sütun, məsəl üçün A, C Y h sütunu seçilib. Bəs neçə dənə xana seçilib? Excel-də bilirik ki, bir sütun seçiləndə sətir boyu xanalar seçilir. Fikir verin, aşağı doğru. Excel-dəki sətirlərin sayı 220-dir. Deməli mən bir dənə sütun seçəndə 220-yə qədər sətir seçilir. Yəni 4 dənə sütun seçmişəmsə 1 2 3 4, 4-ü vuracam 220-yə. Deməli o qədər xana seçiləcək. Ha, cavab olur A variantı. Yazıb ki Bu söz Unicode standartına görə neçə simvoldan ibarətdir? Magistrol sözü Unicode Unicode standartına görə neçə simvoldan ibarətdir? Adətən tələbələr nə edir? Simvol sayını sayır ki, məsələn burada 9 ədəd simvol var. 9-u götürüb Unicode-a görə 2-yə vururlar. 9 də 2 vur ona 18 edir. Amma onu o vaxt deyirik ki, bizə desəydilər ki, magistrol sözü yaddaşda nə qədər tutur? Burada demir nə qədər tutur? Deyin neçə simvoldan ibarətdir? Burada nə yazır yazdırsın, str orxan yazsın, fərqi yoxdur. Simvolar sayırıq. 9 ədəd yani simvol var, elə cavab olur 9. Yəni bu söz Unicode-da da, ASCII-də də hamsında 9 simvoldan ibarətdir. Keçə növbəti suala. Deməli, Excel-də A5D9 və E4E8 aralığında neçə xana daxildir? A5-dən D9-a qədər biz tapmalıyıq ki, birinci neçə sütun var, neçə sətir var, sonra xanaları tapaq. A-dan D-yə qədər A B C T 4 dənə sütun var. Sətir neçədən idi? Demişdik. Rəqəmlərdən böyükdən kiçiyə çıxırıq. 15-i çıxırıq. 9-5 = 3 + 1. Belə bir şey. Excel-də ki sətirin sayı belə tapılır. 9-5 çıxıram eləyir. 4 üstünə 1 gəlirəm, təzədən eləyir 5. Xanalar necə tapılır? Sütun vur sətir. 4*5-ə vuranda nəçi? Necə... Nə? 20. Hə, ha, eləyir 20. Burda 20 dənə xana var. İndi buranı tapıram. Burda sütun 1 dənədir. Elə təkcə y yer sütunu, çünki y-dən y-yə gedir. Amma 4-dən 8-ə qədər nə qədədir sətir? 8-dən çıxıram 4-ü, üstə gəlirəm 1-i. Elir neçə? 5. Burda da bir dənə sütundur. 1 də 5-ə vururam elir 5. Demə 5 dənə xana burdadır. Ümumi də nəçə nə xana var? 20-nə 5-i toplayacam. 20 üstünə 5, 5 gəlirəm elir 25. Və belə toplu suallar qəbula görə bilərsiniz. Deməli, MS Excel 2010 proqramında Save As əmrinin köməyi ilə nəyi dəyişmək olmaz? Save As-dan faylın yerini dəyişə bilərik. Faylın tipini dəyişə bilərik. Bax bu istəyir Word olsun, istəyir PowerPoint, istəyir Excel, fərqi yoxdur. Sonra faylın adını dəyişə bilərik. Sənədə qoyulmuş şifrəni dəyişə bilərik. Düzdürmü? Kitaba qoyulmuş şifrə, sənədə qoyulmuş. Amma vərəqlərin sayını dəyişə bilmirik. Aydındır? Vərəqi sayını dəyişmək, yəni vərəq əlavə etmək, silmək deməkdir. O Home tabdırdadır. Home tabından iş sirək əlavə edib silə bilərik. Keçə növbətsualmısan? Tələbələrin imtahan nəticələri haqqında verilənlər bazası təqdim olunmuşdur. Verilənlərin nizamlanması nəticəsində Elçin haqqında yazı 2 sətir yuxarı qalxdı. Bu yer dəyişmə hansı nizamlanma əməliyyatı zamanı mümkün oldu? Bax məni deyir ki, verilənlərin nizamlanması nəticəsində Elçin haqqında yazı. Elçin bax burdadır, 3-cü sətirdə. 2 sətir yuxarı qalxdı. Elçin hərə getdi, 1-ci yerə. 2 sətir yuxarı qalxmaq birinci yerə getməkdir. Deməli Elçin nə idəsə birinci yerdədir. İndi bilmirik. O e, imtahan balı az olanla birinci yerdədir. Məsəl üçün deyirəm. Az çox olanı birinci yerdə. Əslində onu bilirəm ki, Elçin haqqda yazı 2 sətir yuxarı qalxdı. Yəni Elçin nə isə ən birincisindədir. Gəlin baxaq. Deyir bu yer dəyişmə hansı nizamamın əməliyyatı zamanı mümkün olmuşdur? Mənə deyir xarici dil sahəsində artım. Xarici dil burad. <coughs> artım nə, nə deməkdir? artmaq sözünün mənası, yəni azdan çoxa deməkdir, düzdürmü? Burda ən asansıdır, elə 19 əziz. Fikir verin, Elçin heç burada birinci yerə qalxmaz, çünki artıq birinci yerə nə tutdu? Əziz tutdu. Deyək ki, xarici dil sahəsi üzrə artma. Deməli biz artıranda azdan çoxa gedirik. Azdan çoxa gediriksə, birinci az olan gəlməlidir. Ən azda Əziz də elə qaldı birinci yerdə. Deməli A variantı deyil. Bu getdi. Yazıb məntiq üzrə azalma. Gəlin məntiqə baxaq. Azalma nə deməkdir? Yəni ən çoxdan aşağı doğru gedəcək. Məntiqdən ən çox yığan kimdir? Elçinlə Samir. Elçin Deməli, 1-ci, 2-ci yerə bu ikisi bölüşəcək. Yəni Elçin yenə 1-ci yerə qalxa bilmir. Deməli, B variantı da deyil. C-yə baxıram. Xarici dil üzrə azalma. Xarici dil üzrə azalma nə deməkdir? Bax, B variantında da azalma idi burada da. Yəni ən çoxdan aşağı doğru gedirik. Xarici dildə ən çox kimdədir? Elçində. Görürsüz? Deməli, Elçin hara qalxacaq? 1-ci yerə qalxacaq. Çünki xarici dil üzrə azalma o deməkdir ki, ən azdan ən çoxa doğru üzürsürəm. Ən çoxdan ən aza doğru. Azalma nə demək? Məsəl üçün 7, 6, 5 azalma budur. Yəni ən böyük olan yuxarıda duracaq. Deməli elçin də ən böyük olan çıxa qalxacaq 1-ci səhifə. Digərini tapmaq ehtiyacı yoxdur artıq. Cavab olur C variantı. Xarici dil üzrə azalma. Cavab D variantıdır. D, D, D. Review. Baxın Demə Word açaq. A, məndə Word yeni versiyadır ya, bizdə yoxdur burada hal-hazırda. 2010-cu versiyada bax bu spelling and grammar alətidir. Yəni qrammatik, orfoqrafik səhvləri yoxlayan alətdir. Bunun qısa yolu var. Sinonimləri yoxlamaq üçün biz, bax məsəl üçün görsün. Bax buradan göstərim. Enerjisi bitir kompüterimizin, deməli Va burada görnəyib yazılıb editor, yəni əslində bu həmin o alətdir, sadəcə yeni versiyası belə görsənir. F7. -di. Bir də var Shift F7. -di. Bu da görək burada varmı bizdə? Burada Caesarus. Shift F7, bəli, sinonimləri yoxlamaq üçündür. Deməli bu alətinə olur orfoqrafik, qrammatik səhvləri yoxlamaq üçündür. Qısa yolda F7. -di. Sinonim Shift F7-dir. Keçə növbət sualımıza. Xarici yaddaşda bir ümumi ad altında saxlanılan verilənlər yığını fayl adlanır. Fayl. Demişdik ki, yaddaşın adlandırılmış hissəsi fayldır və ya tərif olaraq da konkret deyirik, xarici yaddaşda bir ümumi ad altında saxlanılan verilənlər yığınıdır. Yazıb ki, MS Word proqramında mübadilə buffernəki elementi mətnini də daxil edir. Ən çox neçə dəfə istifadə etmək olar? İstənilən sayıda. Biz də imra mübadilə büferinə içinə element əlavə etmək olar. Mübadilə büferinəki elementi deyir, neçə dəfə istifadə etmək olar? İstənlən sayda. Desəydi mübadilə büferinə ən çox neçə element əlavə etmək olar? 24 dəfə. Ayırsın. Keçək növbəti suala. Deməli yazılıb ki, şəkildə MS Word Math Processor-un file print pəncərəsi verilmişdir. Verilənlərə görə ən çox neçə səhifə, neçə vərəq çap olunur? Baxın. Birincisi biz səhifələrin sayını tapırıq. İkinci səhifə, yəni bir dənə. 4-cü səhifə bir dənə. 6-cı səhifədən 16-cı səhifəyə qədər neçə dənədir? 11 dənə səhifəmiz var. Çünki 6 ilə 16 nömrəsi daxildir. 16 - 6 + 1 elir 11-dən. Cəmi eləyir 13 dənə səhifə. Və bizə yazılıb ki, print on both sides. Yəni 2 üzlü çap edir. Bəli. 2 üzlücə çap edir. Və bir də bizdə burada bir bölmə var ki, o bölmə lazımi idi. Sadəcə verilmiyib. Dem, hansı bölməyə? Burada faylda, printdə bir üzə niçədən səhifə çap olsun. Həmin o bölmə olmaydı ancaq yoxdur. O yoxdursa, bir vərəqin bir üzünə bir səhifə götürəcək standart olaraq. Sadəcə bir səhifə. İndi mənim bir qaydam var. Demişəm ki, 13 dənə səhifə veribsə, nə edirik? Əgər burada bizə boş sayt yazılıbsa, boş sayt yazılıbsa biz 13-ü birbaşa 2-yə bölə bilərik. Nə zaman bizdə aşağıda ya, bayaq var idi, bir səhifədə 4, bir üzdə 4 səhifə çıxsın, 16 səhifə çıxsın, o yoxdursa. One side olanda heç nəyə bölmə ehtiyacı yoxdur, yəni 1-ə bölürük. On side o da heç nəyə bölmə ehtiyacı yoxdur. 1-ə böləndə öz alınır. Amma both sides-dı deyə 2-yə bölürük. Yox, məsələn, aşağıda səhifəni belə versə idi burada yazsaydı ki, bir üzdə 4 dənə səhifə çıxsın. O zaman nə edəcəydim? Burda boş sayt yazılıb deyə. Bu 4-ü vuracdım 2 eləyəc idi 8, 13-ü 8-ə böləc idi. Amma aşağıda çıxım verməyib deyə boş saytlı deyə birbaşa 2-yə bölürəm. 13-ü 2-yə böləndə 6 dəfə 2 elir 12, qalıq qaldı 1. Demişik, burda qalıq qalırsa e, baxmırıq. Burda 5 qalıq qalır, 6 qalıq qal fərqi yoxdur. Bu ədədin üstünə 1 gəlirik. Elir 7. Deməli taxtın 1 ədədi üçün 7 dən vərəq lazımdır. İndi məndə isə 2 dənə kopyadır. Demişik hə, həmişə də ən axırda vərəq sayını kopya sayına vururuq. 7-ni 2-yə vura bilirik 14. Deməli 14 dənə vərəq lazımdır B variantı. Aydındı mı? Deməli yazı pansı doğru ünvanıdır Excel-də. Biz demişik ki dollar işarəsi mütləq ünvanı bildirir. Demişik ki dollar işarəsi ya sütunun qarşısında olur ya da sətirin qarşısında olur. Burada yazılıb ki J3 Bu düzdür. Amma dollar 5 olmaz. Belə bir şey yoxdur. Yəni J35-in yanında dollar 5 olmaz. Sonra dollar şərti rəqəmlərdən sonra olmaz. Rəqəmlərdən əvvəl ola bilər və ya sütundan əvvəl. Adi nisbi ünvan. 1-ci sütun gəlir, sonra sətir gəlir. Yəni J35 ola bilər. 35 şey yox. D variantında dollar yenə rəqəmlərdən sonra gəlir. Olmaz. E variantında J dollar 35. Bu olar. Çünki sütundan sətirdən əvvəl gəlib, sütunda da yoxdur. Cavab olur E variant. Aha. Bizim 3 dən kopyamız var. Səhifələr verib bu qədər səhifədir, one sideddir. Bir də uncollateddir. Bu əsas bu məsələ uncollatedə aiddir. Burda biz həmişə demişik ki, printer məsələlərində e, kopya sayını ən axırda saxlayırıq. Tapdığımız vərəq sayını vururdu kopya sayına. Bu ən axırda idi. Amma uncollatedda kopya sayı bizə çox əhəmilidir. İndi diqqətlə baxın. Bizdə hansı səhiflər var? Birincisi yazırıq. 2-dən 7-yə qədər. 2, 3, 4, 5, 6, 7. Sonra aradı bir dənə 9 var, gördüyümüz kimi 9. Sonra gəlir 12-dən 15-ə qədər. 12, 13, 14, 15. Aha. İndi biz dedik ki kopiya sayı burada əhəmlidir. Yaxşı, bu məsələnin şərti necə olacaq? Pisdirsə necə olacaq? Deyəcək ki, printerdən çıxan, printerdən çıxan 14-cü vərəqdə hansı səhifə çap olacaq? Borisov on sayt verib. Vərəqlər tək-tək çıxacaq, 200-dü yox, 1-üstü. Deyəcək ki, printerdən çap olunan 14-cü vərəqdə hansı səhifə çap olacaq? İndi bu necə olur? Bizim çap çap olacaq səhifələrimiz bunlardır. 2-ci, 3-cü, 4-cü və bunlar. Və necə kopiya çap olur? 3 kopiya. Uncollated olduğuna görə, bax uncollated, uncollated olduğuna görə nə baş verəcək? Hər səhifədən 3 kopiya çıxaracaq. Yəni 2-ci səhifədən 1 2 3. 3-cü səhifədən 1 2 3. 4-cü səhifədən 1 2 3. 1 2, məsəl üçün 3. Üç. Bu 5-ci səhifə. Sonra 6-cı səhifədən 1 2 3, 7-dən 1 2 3. Bizə nə demişdi məsələnin şərtində? Demişdi ki, 14-üncü çıxan vərəqdə hansı səhifə çap olacaq? Gəlin baxaq. 1-ci vərəq, 2-ci vərəq, 3 4 5 6 7 8 9 10 11 12 13 14. Deməli, hansı səhifə çap olur? 6-cı səhifə. Cavab 6-dır. Aydındamı? Yenə deyirəm. Aha, buyur. Bax, qeynir ki, yenə deyirəm. Səhifələri yazılıq qrafda hansı səhifələrim çap olacaq? Un collated veribsə, gəl kopya sayına baxırıq. Məsəl üçün burada 4 kopya olsaydı necə olacaq idi? 2-ci səhifədən 4 dənə çap olacaq idi. 1 2 3 4. 3-cü səhifədən 4 dənə çap olacaq idi. 1 2 3 4. 4-cü səhifədən 4 dənə 1 2 3 4. Bax bu formada gələcək. Məsəl üçün bizə deyəcək idi ki, 5-ci vərəqdə çap olan səhifə hansıdır? 1 2 3 4 5. 5-ci vərəqdə çap olan səhifə 3-cü səhifədir. İ bunu da deyim. Məsəl üçün, məsəl üçün. Bunları buna silirəm. Gəlin bunu biraz daha məhləttdirək. 7 9-dan 3 dənə, bayaq kimi sayımı davam edirəm. 12-dən 3 dənə 1 Yəni masum sağ olsun. Burdan yazıram lap. 1 2 3 Aha. Bizə desəydi ki, one side yox, both side-dır. Bax burada one side yazılmayıb. Bax burada one side yazılmayıb. Deyir ki, both side-dır. B yazıram bura, yəni 2 üstü çap olur. Biz bilirik ki, bir A4 vərəqin bir üçünə bir səhifə çap olur, çünki burada yazıb 1. Arxaçına da bir səhifə çap olarsa, bir A4 vərəqə çidan səhifə çap olacaq, 2 dənə. Düzdümə? Deməli, bir A4 vərəqi 2 dənə çap olur. Artıq bu sualın cavabı biraz fərqli olacaq. Niyə? Çünki bir A4 vərəqə, yəni bir vərəqə bayaq biz bir dənə səhifə sayırdıq. Bunu bir vərəq sayırdıq. Bunu bir vərəq. Tapırdıq ki 14-cü vərəqdə 6-cı səhifə olacaq. Amma artıq bir vərəqdə 2 dənə səhifə olacaq. Deməli artıq bir vərəq, 2 vərəq, 3 vərəq, 4 vərəq, 5. Deyək ki bizə deyərdi ki bu parametrlərə əsasən 5-ci vərəqdə çap olunacaq səhifələri tapın artıq. Burda artıq 2 dən çap olacaq idi. 4-5. Məsəl üçün yazılıdı A variantı 4-5. Çünki bir vərəqdə 2 dən səhifə çap olur. Bir üzünə 4-cü səhifə çap olacaq idi, arxasına 5-ci səhifə. Aydındamı? Bax bu formatda da düşə bilər. Bos sayıç versə, artıq 2-2 sayacaq. Çünki bir vərəqdə 2 dənə. Yox, gəl burda məsəl üçün deyək ki, 1 yox yazıb 2. Və ölsə bos sayıç verib. O zaman lap başqa cür olsaydı. Bir üzünə 2 dənə, arxa üzünə 2 dənə. Bir vərəq artıq 4 dənə gələcək. Onda bu formada 4 4 seçəcəm. 2-i qəbala vermir. Çünki düşünün, ya A variantında yazılıb ki, bir A4 hərəkət üçün nə səhifələr çap olacaq. 2 2 2 3 5 bu formada gedə bilməz axı. Amma mən orada demişəm ki, misal, One Site, şikləri verəndə. Taç, burada deyək ki, deyək ki, tərsinədir. Burada One Site verib, deyir, bir A4-ün ancaq bir üstünə çap olsun. Amma deyir, bir üstünə 2 dənə çap olsun. Yenə eyni şeydir. Yenə zətn bir A4 vərəqinə 2 dənə səhifə gələcək. Yenə burada 2 2 qruplaşdıracağıq. Artıq onda variantlı mütləq 2 dənə rəqəm olacaq. Çünki 2 dənə səhifə çapı olur. Bəlkə elə eynisi deyil, hər ikisi 3 deyil. Bax burada məsəl üçün fərqli oldu. Gördüz? 4 ilə 5 düşdü burada. Artıq o başqa cür olacaq. Amma qəbulda -də, adətən, dədəbaba üslubu ilə bayaq izah etdiyim kimi düşür, bir dənə, bir dənə verir. Bax bu belə saxlayır. Uncoated və bu formada verir. Bir dəfə ə, sınaqlardan birində texnikanın biraz birazcık bundan qəlizə düşmüşdü, necə idi? Gəlin bunların hamısını silim açan anqətdir. Deyək ki, bizə yazıb ki, sənədimizdə, sənədimizdə 30 dənə səhifə var. Sənədimizdə 30 dənə səhifə var. Deyir ki, məsəl üçün burda indi çap yerinə, burda məsəl üçün yazıb ki, 2-dən 7-yə çap olub. Arada yenə 9 çap olub, məsəl üçün deyək ki. Sonra 12-dən 15-ə Bir də atıram. Məsələn yazıb ki, 22-dən 28-ə 28 olmasın, 22-dən 24-ə. Bir də yazıb ki, 28-dən 35-ə qədər çap olub. Bax belə bir sualdır. Yazıb məsələn şərtini yazıb ki, sənədimiz 30 səhifəlikdir. Və götürüb burada yazıb 2, 7, 9. Bax bu formada bura doldurub hamısını. Bax bunları. İ, e deyək ki, məsəl üçün indi bu e, tam uncollected verilmirmiş, orada collected idi. Collected idi, uncollected deyil. Sadəcə mən o sualı buna çevirirəm, lap biraz gəlicələşdirirəm. Məsəl üçün bizə deyir ki, 17-ci vərəqdə çıxan səhifəni tap. Burda one saytdır, burada bir dənədir. Burada əsas məqsəd nəyi gətirəm söhbəti? Ora qədər hamsinə eləyə biləsiniz, eyni suldur. Yəni nə edəcəyik? 2-dən 9-a qədər səhifələr, 2-dən 7-yə qədər səhifələr yazacağıq. Sonra 9, sonra 12, 15-ə bu formada. Sadəcə çox tələmən səhifəni aid götürüb 28-dən 35-i belə yazmışdı. 28 29 30 31 32 gedib 33 34 35. Amma məsələnin şərtçilə nə verib? Məsələmiz deyir ki, sənədimiz 30 səhifəlikdir. N olsun burada səhifə yerində yazıb 28-dən 35-ə. 30-dan sonra səhifə yoxdur. Deməli bunları nəzərə almayasınız. Aydındı mı? Baq, adam belə çaşdırırlar. Yuxarıda şərtdə yazır ki, sənədimiz 30 səhifəlikdir. Amma burada, bax mən də yazaram. Məsəl üçün deyək ki, mənim bu sənədim neçə səhifəlikdir? 1, 2. 2 dən səhifə var. Götürüb buraya yazıram ki, 27-dən 30-a qədər çap elə. Görürsüz, 2 dən səhifəm var, amma yazmışam 27-dən 30-a qədər çap elə. Yoxdur. Deməli çap etsə yetməyəcək. Yəni deməyim odur ki, belə şeydə diqqətli olun. Məsələnin şərtinə 30 verib Amma burada səhifə yerində məsəl üçün deyək ki, yazıb ki 30-dan 35-ə qədər. Bax bu format. Və ya 28-dən 35-ə qədər. Artıq siz yazasınız 28 29 30 31-dən sonra nəzərə almayasınız artıq 35-ə qədər. Çünki o səhifələr yoxdur. İ davamında bayaqcı üsulla davam edəyəsiz.